Bismillahilhamdülillah Süleyman ibn Sa'd radiyallahu anh rivayet edir ki mən Peyğəmbər sallallahu əleyhi və səlləm-in yanında idim. Bu zaman iki kişi bir-birinə mübahisə etməyə başladı və onlardan birinin üzü qəzəbdən qızardı. Və Allah Rasul sallallahu əleyhi və səlləm dedi ki, mən elə bir kəlmə bilirəm ki, əgər onlardan biri onu desə, onun qəzəbi soyyar. Və buyurdu ki, "Əuzu billahi minəş şeytanir rəcim." Ona görə qəzəbləndiyin zaman şeytanın şərrindən Allah'a sığınmaq lazımdır ki, Korona san qəzəbin soyusun başqa bir hədislərlə Rasulullah sallallahu əleyhi və səlləm ilə nəsihat soruşulanda buyurur ki, qəzəblənmə. Hədisi Buxari və Müslim rivayet etmişdir. Elhamdülillah rəbbil aləmin və səlatu və salamun alə nəbiynə Muhamməd və aləhi və səhbihi əcmain. Allah subhanə və təala Qurani-Kərimdə buyurur ki, həl cəzəul ihsani illəl ihsan. Mənalı yaxşılığın cavabı yaxşılıqdan başqa nə ola bilər? Bu ayənin mənası odur ki, insan bu dünyada hər hansı bir yaxşı əməli edirsə, Axirətdə də onun mükafatı cənnət olaraq ona qaytarılacaqdır. Lakin bu mükafat bununla məhdudlaşmır. Allahın mükafatı yaxşılığa yaxşılıq olaraq verdiyi e, onun qarşılığı bu dünyada da insana verilən qəlb rahatlığıdır. Bu dünyada da insana verilən həmin nurun qat-qat artığıdır. Ona görə kim Allah üçün nə isə infaq edərsə, xəcrləyərsə, Allah Teala ona qat-qat əvəzin verir. Həmçinin bilmək lazımdır ki, əgər Allah Taala bir insana yaxşılıq etməyi nəsib etmişdirsə, bu özü də Allah ləyihində şükrü haqq edir. Çünki hər insana nəsib olmur ki, insan yaxşılıq etsin, insan başqalarının işlərinin, problemlərinin həll olunmasında səbəbkar olsun. Ona görə bir kişi həmişə öz qohumlarına, dostlarına yaxşılıq eləyərdi. Bir dəfə onun oğlu gəlir şikayət edir atasına ki, deyir atacan insanlar ilə bizi ancaq işi düşəndə axtarır, problemləri çıxanda gəlib bizi tapırlar. Oğlu deyir ki, atası deyir ki, oğlum Nə yar, buna görə biz Allahı həmd etməli deyilikmi ki, bizim problemimiz olmur. Əksinə insanlar işləri çətinliyə düşəndə gəlib bizi axtarırlar və biz də Allah Taala müvəffəq elib ki, onların bu çətin işlərində biz də səbəbkar olaraq onu düzüb qoşmağa. Yəni ona görə baxırsan ki, doğrunan da ağıllı sözdür. Əgər bir insan bu işdə müvəffəq olubsa, yaxşılıq edir və yaxşılıqlara səbəb kəldir və hətta yaxşı işlərə dəlalət edir, bu həqiqətən də Allah Taalanın bir fəzilətidir. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Əddəlu aləx xeyr kəfəiləh." Xeyirə dəlalət etmək, xeyirə yönəltmək onu etmiş kimidir. Baxın, hətta insan onun malı dövləti olmasa belə, lakin müəyyən bir yerlərdə onun sözü keçir, etibarı var və bu səbəblə insanlar hər hansı bir xeyir işlərə yönəldilir. Baxın burada da O xeyir işi edən qədər də o insan savab qazanır. Həmçinin əgər bir insan bir qardaşına yaxşılıq eləyirsə, Allah Taala da onun üçün o yaxşılığın əvəzin göndərir. Ona görə İslam elmlərində belə bir qayda var ki, cəza əməlin cinsindəndir. Cəza əməlin cinsindəndir. Və hətta müşafət əməli cinsindəndir. Əgər sən bir qardaşına dua edirsənsə, necə səhih hədislərdə gəldiyi kimi, mələklər də həmin duaya amin deyib və onun mislində sənin üçün arzu edirlər. Əgər sən bir qardaşının sıxıntısını qaldırırsansa, Allah Tala ta da qiyamət günü o sıxıntılardan səni azad edəcəkdir. Səni sıxıntıda qaldırmayacaqdır. Və beləcə bir insan ehtiyacını ödürsənsə, onun ruzidənməyinə səbəb olarsansa, Allah Tala ta sənin ağlına gəlməyən yerlərdən səni ruziləndirir, kömək olur. Və ocaq Allahdan istəyirəm ki bizləri hər bir yaxşılığa, hər bir xeyirə müvəffəq etsin. Ən doğrusu Allah bilir. Elhamdülillahi rəbbil aləmin.